Məni izləyən herkese Allah'ın salamı olsun. Bugünləri mən sizlərlə tam da mövsümü olan xırda kartofları necə hazırlayıramsa kabab dadında onu paylaşmaq istəyirəm. İnanın ki, tək kartofun bu qədər ləzzətli, dadlı yeyiləcəyini belə təsəvvürünüzə gətirə bilməzsiniz ki, ev şəraitində bu cür dadlı, ləzzətli kartof hazırlayacaqsınız. Kabab dadında kartofu hazırlamaq üçün mən yalnız kartof, quyruq və duzdan istifadə edəcəm. Yəni, heç bir duru yağ, kərə yağından istifadə etməyəcəm. Yeni kartofları, yəni təzə kartofları yaxşı-yaxşı yuyuram. Çünki bilirsiniz ki, təzə kartoflar qabığı, yəni yumuşaq olduğu üçün, nazik olduğu üçün qabıqla bir yerdə pişir. Və quyruğu xırda-xırda doğrayıram və duz lazım olacaqdır. 150-200 qram quyruğu tavaya əlavə edirəm. Qazın altını isə vamdan bir az artıq xodda, yəni tam orta xodda qoyuram ki, quyruqlar yanmasın, yağını buraxa bilsin və quyruğu yağı buraxana qədər gözləyirəm. Tez-tez qovururam ki, quyruq yanmasın. Və gördüyünüz kimi quyruq artıq yağını buraxıbdır. Harca bir 10 dəqiqə qazın üzərində qaldıqdan sonra quyruq yağını buraxır. Quyruq yağını bıraxdıqdan sonra kartofları tavaya əlavə edirəm. Kartofların və quyruğun duzunu da vururam. Tavanın ağzını bağlayıram və kartofları quyruqla bir yerdə bir 15-20 dəqiqə bu şəkildə bişirirəm. 20 dəqiqədən sonra tavanın qapağını açıram. Və kartofların yumuşalıb yumuşalmamasını yoxlayıram. Əgər kartoflar yumuşalıbdırsa, yenidən bir 7-8 dəqiqədə qapağı bağlı şəkildə quyruğun tam qızarmasını gözləyirəm və kartofun bir üzü də qızaracaqdır. 8 dəqiqədən sonra tavanın qapağını açıram. Artıq qapağı bağlamayacağım, çünki quyruqlar da rəngini dəyişibdir. Kartofun da bir üzü qızarıbdır. İndi isə qapağı açıq şəkildə qazın xodunu da biraz gürlaşdırıram və kartofların hər tərəfinin qızarmasını gözləyirəm. Budur artıq kartoflar tam şəkildə qızardılar. Quyruq da çox gözəl şəkildə qızarıbdır. İnanın, o qədər gözəl bir qoxusu var ki, sanki evdə manqalda kartof kebabı hazırlamışsınız. Uşaqlar çox sevirlər. İnanın ki, bu boş qabı elə oğlum tək özü yiyər, belə nuşucanlıqla da çox ləzzətli olur. Yəni, bu cür hazırlasanız peşman olmarsınız. İndi mən kəsib kartofun içində göstərəcəm necə yumuşaq pişdiyini, necə yumuşaq və pambıq kimi pişdiyini özünüz də yəqin görürsünüz. Baxın, üzəri çox ləzzətli kebab tadında, içi də pambıq kimi yumuşaq bir kartof olur. Bu qədər. Göz haqqınızı halal edin. Allah hər kəsin süfrəsini bol ruzu bərəkətli etsin. Heç kəsin gözü, heç kəsin qazanında qalmasın inşallah. Əgər kanalımı bəyənirsinizsə, abunə olmağı unutmayın. Əgər videonu bəyəndinizsə, onda like etməyi unutmayın. Yəni yuxarı əl işarəsini basmağı unutmayın. Şərhlərinizi gözləyirəm. Sağ olun, salamatla qalın.